Müəllimə sözün keçirsə, keçir sözümü. Bir dəqiqə. Keçir. Baba o burada keçir. Məcbur buradan. Amma sənə bir şey anladacağım. De sözümü. Bebe 2 yaşında polisə götürülürsə ona deyirlər yalan danışma. İşi ol ha, hər şey yalan danışsan. Bizim əlimizdə Azərbaycan bayrağı var. Azərbaycan bayrağı. Bu Azərbaycanın bayrağını biz kaldırırız. Biz Ermeni değiliz. Ermeni Türk'ün düşmanıdır. Ermeni Türk'ün düşmanıdır. Bu bayrak Azerbaycan bayrağı.